Biz deyəndə ki, bu ölkənin yiyəsi yoxdur, bir çoxlarınız inanmırsınız. Ya da bəzi ağzı göyçəklər deyirlər ki, ölkədə qayda qanun var, ölkədə qanun işləyir. Amma mən sizə bir video göstərəcəm hal-hazırda. Baxın, görün ki, Azərbaycan polisi Azərbaycan bayrağını necə sökür çıxardır. Buyurun, izləyin. Postun komandırıdır. Ekoloji postun komandırı. Soyadını deyə bilərsiniz də yəqin ki. Evim ondan soruşur. Yaxşı. Siz ekolojiyə baxırsınız da yəqin ki. Ekolojiyə mi? Saray postu. Bunu texniki baxışdan keçəndə maşın sökmək istədilər, qoymadım. Qoymadınız? Qoymadım, yox. Niyə? Çünki dedim qanunu, prezidentin qanunu filan zat, dedim göstər, göstərəmədi o qanunu mənə. Ona görə də qoymadım sözü. Daxili əmrlə göstəriş verilir ki, səkləsin vurulmasın. Daxili əmrlə verilən göstərişlərin əsası olmalıdır. İndi bunu işıqlandırarıq, heç bir problem yox. Yox, şikayət eləmirəm, sadəcə işıqlandıracağım, görək başımıza nə işləyir. Yox, sən məni çəkmədin. Yox, sən sökürsən, ne kadar, sən sökürsən. Mən sökürüm, sən oranı çək. Heç oranı. Həmən bu bayrağı sökən polisə ar olsun deyirəm. Buradan üzümü tutub həmən bu şərəfsiz, əxlaqsız polisə demək istəyirəm ki, get qanını yoxlat, gör hansı millətə aidsən sən, sən Azərbaycanlı ola bilməzsən. O bayrağı uğrunda biz şəhidlər vermişik, qazilər vermişik. Deyirsən ki, yuxarının göstərişidir. Belə çıxır ki, onda İlham Əliyev verib bu əmri. Ya da Mehriban Əliyeva. Ya da ki, Vilayət Eyvazov. Bəs sən öz başına bunu sökə bilməzsən. Deməli, həqiqətən də yuxarıda oturanların Azərbaycan bayrağına sayğısı yoxdur. Azərbaycan xalqını aldatmaqla məşğuldurlar. Bu da sizə Azərbaycan polisi, Azərbaycan polisinin üz qaralarından birini sizlərə göstərdik. Bəli, nə qədər ki belədirsə polislər var, nə qədər ki Azərbaycanda qanun şah deyil, şahlar qanundur, bax, belədirsə də olacaq, belə də yaşayacaq. Ayıl Azərbaycan, ayıl ki, məhvə duçar olmayasan.